Sabahınız xeyir olsun. Ben Hüseynov Vüqarın anasıyam. Hüseynov Vüqar İlqarovum. Ağdaş rayonum. Oğlum axırıncı yeri Şuşa olubdu yaralandığı yer. Anasıyam özüm də xəstəyəm. At evində olmam, qardaş qolunda qalmam. İmkanlı şəxslərdən kömək istəyirəm. Allah dövlətimizə can sağlığı versin. Prezidentimizi əski eləməsin, can sağlığı versin. Allah şəhidlərə rəhmət eləsin, hamısının qarşısında baş əyirəm. Bütün qazilərimizə də Allah şəfa versin. İmkanlı şəxslərdən, dövlətimdən, böyüklərimizdən kömək istəyirəm. Tənha qadınam, atası yoxdur, atası rəhmət eləyir. Başsız qadınam, bircə dənə uşaqdır, nə bacısı var, nə qardaşı. İmkanım yoxdur, bir aydır hospitaldan getmişəm. Onun qonşunun köməyi ilə, nümayəndəsi ilə köməkli bir uşağa baxıram. Sizdən xahiş edirəm. Mənə bir kömək olasınız, bir şərik olasınız dərdimə. Allah sizə razı olsun. Uşağın qıçında aparatları var, belə əməliyyat olur, qıç əməliyyat olur. Qulağının biri eşitmir. Bax, qıçında qəlpələri var. Bax, görsədim, qov görsünlər hamısı. Bax, qıçı yaralanıbdı, baba. Aparatdı, bu qıçıdı, qəlpə qalıbdı. Kürəkdi, bax, görsədim, qov bir dənə də. Mama qurma, duraya bax. Keçməyən asan, haqqı. Bəyək sənə dedi, abi, öyrüsə tut. Bax, belədir, qulağının biri eşitmir. Gözündə hansı yerlərdə döyüşmüsən, mama qurban, dillə. Zəngilanda, ondan sonra, Cəbrayilda, Şuşada. Biz oluyor. Cəbrayil, Zəngilanda, Qubadda, döyüşlərində iştirak eləmişəm. Dövlətimizdən, millətimizdən, xalqımızdan kömək istəyirəm. Yaşasın Azərbaycan. Şuşada yaralanmışım.